Bismillahirrahmanirrahim. Assalamu alaikum. Hürmetli körülmeler. İstiklal gündelik haberlerini gördüklerini karşılayalımız. Ben Abdullah Yılgın. Programımızda vatanımız Şarık Türkistan ve dünya gün tertibindeki en muhim haberlerini huzurunla sunumuz. Qınam sizdiqtanlar ekranımızda bolsun. Xitay iqtisadi siyosatining murakkab ziddiyatlariga duch kelganligini e'tirof qildi. Xitay Kompartiyasining 3-chi umumiy yig'inidan keyin Xitay amaldorlari iqtisodiy siyosatning murakkab ziddiyatlariga duch kelganligini e'tirof qilgan. Bu hafta ochilgan Xitay Kompartiyasi 20-chi navbatlik markaziy komiteti 3-chi umumiy yig'inida atalmish islohotni har taraflama cho'nqurlashtirish, Xitoycha zamonaviylashishni ilgari surish belgilangan bo'lsa-mu, biroq hech qanday jonliq iqtisodiy tadbirlar e'lon qilinmagan. Xitay amaldori 19 iyuldagi bayonotida Xitoycha zamonaviylashishni ilgari surishda nurg'un murakkab ziddiyatlar va masalalarga duch kelganligini aniq aytgan. Bu kelgusidagi siyosatlarni yo'lga qo'yish masalasining to'salg'ularga duch kelganligini ko'rsatadigan. Amerika ovozining bu haqdagi xabarida bildirilishicha, Xitoy Kompartiyasining 4 kun davomlashgan 3-chi umumiy yig'ini oxirlashgandan keyin amaldorlar bir qator ziddiyatlik va'dalarni o'tirg'o qo'ygan. Bularga sanoat sistemasini zamonaviylashtirish bilan bir vaqtda ichki ehtiyojni kengaytirish, iqtisodiy o'sishni ilgari surib, qarz xavfini tizginlash qatorliklar qo'shilgan. Ammo bu siyosat nishonlari orasidagi ziddiyatlarni qanday hal qilish plani borligi haqida hech narsa deyilmagan. Navbatda qarzning davomli iqtisodiy o'sishdan eshib ketib, xavfning zo'rayishi haqidagi andishalar barg'onsiri kuchayishga boshlagan. Xitoy Kompartiyasi Markaziy komiteti siyosiy tadqiqot ishxonasining muavin mudiri Tang Fangyu juma kuni o'tkazilgan axborot e'lon qilish yig'inida Xitoy iqtisodiy siyosatlarida xirislarning mavjudligini e'tirof qilgan. Tang Fangyu so'zida Xitoycha alohidalikka ega zamonaviylashishni ilgari surish nurg'un murakkab ziddiyatlar va masalalarga duch keldi. Ko'plagan qiyinchiliklar va to'salg'ularni yengishga to'g'ri keladi degan. Tang Fangyu so'zining oxiriga islohot qancha cho'nqurlashgan siri manfaat ziddiyatlari shuncha murakkab va keskin bo'ladi deb qo'shib qo'ygan. Ma'lum bo'lishicha, Xitoy siyosatidagi ziddiyatlar uzun muddatdan beri mavjud bo'lib, yasamachilik sanoatining oshirma qimmatini o'stirish, ijtimoiy kafolatni kuchaytirish, yer zamin ishlatishni kengaytirish va yerlik hukumatning boj kirimini yaxshilash qatorliklarni o'z ichiga oladi ekan. Ammo Xitoy borgan sari qiyin tanlashga duch kelishga boshlagan. Bu masalalar ojizlashgan muqim mulk bozori, chet elning tamojna bejini o'stirishi va yerlik hukumat qarz kirisi qatorliklarni o'z ichiga oladi ekan. Xitoy saqchilari muhurki delosini pash qilganligini da'vo qildi. Xitoy yaqindan beri Sharq Turkistonda umumlashib nurg'ullagan Uyg'ur yoshlarining jiniga zamin bo'lgan muhurki nomli zaharli chekimlikni ko'rmaslikka salgan bo'lib, bu masala vatan ichi sirtidagi ijtimoiy uchur vositalarida kun tartibga kelgan edi va bu zaharli chekimlikning amaliyoti Xitoyning Sharq Turkiston xalqini qirg'in qilishdagi yana bir razil vositasi ekanligi ilgari surilgan edi. Nöbette Xitay Teşviqat Organları Ürümçi Sağçılarının mezkur zəhərli çekimlikini setiş dilosudun ikkini paşqılğanlıqını elan qılğan. Xitayın Şərq Türkistandakı Təşviqat Organı Tağrıtağ Torunun 19-cı iyul xəbirdə Ürümçi Şəhərlik CX İdarisi Yeni Şəhər Rayonluq Şöbəsi Zəhər Çəkləş Çoğ Ədirdinin Yezilik Sağçıxanı bilən birləşib zəhərgə çetişlik cinayət qumandarıdın 5-ni qolğu çüşürgəlliki, nəticədə zəhər setiş dilosudun 2-ni paşqılğalıqı, nəq meydandın 23.5 gram kilidiğən yeni tipdiki zəhərlik buyumunu qolğu çüşürgəlliki bildirilgən. Aldınqı mezgillerde tarqalgan bir qısım sınlarda Şarkı Türkistan'daki yaşlar arasında muhurkunamlıq zəhərlik çekimliknin tarqılı vatqanlıqı, onu çekken köpligen yaşlarının tuyuqsız qeytip qilip ölüp gidi vatqanlıqı, ada anılarının bunundun agah buluşu gerektiki bildirilgen idi. İsmini aşkarlaşını xalimiğen bir şahitmu ilgiri İstiklal Televiziyasiga uşur berip, Xitayının Uyğur xalqını herxil bahaneleri bilen türmü ve ceza lagırgı solap qırgın qılış qılmışıqa yeni bir yeni usulunu qoşqanlıqını, yani muhurkunamlıq zəhərlik çekimlikni yaşlar arasında tarqıtıp atqanlıqını aşkarlığan idi. Şahitnin aşkarlışca Şərq Türkistan'da yeniden muhurkunamlıq zəhərlik çekimlik payda bolğan bolup, bu zəhərinin taşqı görünüşü həmmege tonuşluq bolğan muhurkığa oxşaydıken. Növətti bu zəhərlik çekimlik asasən Uyğur yaşları arasında umumlaşqan bolup, 20 yaş ətrafıdaki nurğullığan Uyğur yaşları xumar bolup, bu zəhərini çekiş səbəblik ülüp ketken. Türmü və ceza lagırdın qutulup qalğan yaşlar içi də səbəbsiz ülüp ketivatqan Uyğur yaşları nəhayeti köp iken. Bulup mu, Gülcid
ئىچىدە بۇ خىل ئېچىنىشلىق ئەھۋاللار كۆپىيىپ كەتكەن. ئاتۇشتى يەر تەۋرىدى. بۈگۈن شەرقى تۈركىستاننىڭ ئاتۇش شەھىرىدە 3.6 بال يەر تەۋرىگەن. Xitay yer tebrişli məlumat biriş torunun xəbər qilishçə 20-ci iyul ürümçü vaxtı saat 8-dən 7 minut ötkəndə Atış şəhərdə 3.6 bal yer tebrigən. Tebriş mərkəzinin çonqurluqı 17 kilometr ikənliki eniqlanğan. Xitay ilgirkidəkli yer tebrişinin ziyan kəltürgən kəltürməgənliki haqqıda təfsili məlumat bərməgən. İordaniya Gollandiyaya ultimatum tapşırdı. İordaniya Taşqı İşlər Ministerliği yazma bayanat elan qılıb, Gollandiyanın Ammanda turuşluq baş elçisinin irqçi və İslam düşməni Gerrit Wilders'nin bayanatları səbəbindən ministerliği çağırtılğanlığını uqdurdu. Türkiye Avaz Radiosunun 19-cu iyuldakı xəbərində bildirilishçə, baş elçiga tapşırılğan ultimatumda Gollandiya hökumətinin öz ara dostluq və hörmət münasibətigə zidd bu bayanatlarını ayıplab, eniq pozisiya bildirishi tələb qılınğan. Bayanat yana Wilders'nin heç qandaq qimmeti və qanuni asası bolmagan bayanatlarının xalqara qanunga xilap ikenligi hamda onun qarıştırışqa tegishlik öçmenlik kültürini aks ettirdiganligi oturgu qoyulgan. Bayanatta Wilders'nin sözleri İsrailiya parlamentinin 17-ci iyuldaki Palestin xalqining öz ziminida mustaqil va egalik huquqli davlat qurish huquqini rad qilish taklifiga o'xshaydiganligi ta'kidlangan. Gollandiyalik oshqun o'ngchil iqimdagi siyosatchi Wilders bunundan burunmi Palestin xalqining huquqi bo'libmi mustaqil va egalik huquqli davlat qurish huquqini rad qilib ko'p qatim bayonot e'lon qilgan edi. Dunyo miqyosida internet uzilib qolish ahvollari ko'rildi. Amerika Pantexniki şirkəti Microsoft-nın sistemisində kaşələ çıxanlığı ilgiri sürüldü. Microsoft-nın sistemisində görülən kaşələ dünya miqyasında nurgun sahələrə, bulubmu Avasiya, banka, saxlıq saxlaş və nəşriyyat sahələrə pasiv təsir göstərdi. Bu jarayonda Angliyanın dağlıq televiziya kanallarından biri olan Asman xəbərləri cümə günü tarqıtış verilməyən. Kanalın baş icraiyyə əməldarı David Rodis ictimai taratqız süpsi X-tiki adresi də bayanat elan qılıb, Osman xəbərləri bugün ədigən nəq meydandan bivasitə tarqıtış verilmədi. Bunun üçün körürmələrdən keçirim sorayımız digən. Angliyanın sağlamlıq sahəsi vaqt biri sistemisinin torumu üzülüb qalğan. Edinburgh aerodromada yolucular aeroplanğa çıxış kartlarını avtomatik alalmağanlığı üçün rəsmiyyətlərinin qol arqılıq becirilib atqanlığı elan qılınğan. Germaniyanın paytaxtı Berlində növbətçi aeroplanlar vaqtlıq toxtutulğan. Avstraliyanın Sydney və Melbourne aerodromlarıdımı məşğulatlarda kaşılı görülgənləki uxturulğan. Türkiyə Avasiya şirkətimi tor üzülü səbəbidən mülazimeti dəxiləgə uçurğan bolub, uçuru sistemisidə görülgən kaşılı səbəbidən belət setiş və zakas qılış xizmətlərdə keçikiş görülgən. Microsoft şirkəti mülazimət üzülüb qalğandan kəyin məsələni azaytış tədbirlərini yolğa qoyğanlığını elan qılğan. Microsoft şirkəti ictimai taratqı süpsi X-tiki hesabıda bayanat elan qılıb, abonentlərinin hər xil Microsoft 365 yumşaq detalları və mülazimətlərini ziyarət qıla almayotqanlığını təkidləgan. Bayanatda biz bu vaqeyə ən mühim və təxirsiz muamilə qılıbatımız degan ibarələrə orun verilgan. Hörmətli körümələrimiz, şuna qılıb bugünkü xəbərlərimiz müşahidə axırlaşdı. İnşallah ətik proqramımızı görüşkücə. Aman boğazlar. Assalamu aleykum və rahmetullah.